Möhtərəm müsəlmanlar, artıq dünya həyatının əyləncəsi bizi ahirət üçün çalışmaqdan yayındırmışdır, başımızı qatmışdır. Həqiqətən, yəni bu dünyanın bərbəzəyi, oyunları, kinolar, paltarlar, yəni müxtəlif növ çıxan modalar və səyahətlər insanların başını qataraq ölüm üçün və ahirət üçün hazırlaşmaqdan yayındırmışdır. İnsanlar, dünya əhli qəflət içərisində davam edir, ölənədək, öləndən sonra ayrılırlar. Allah Rəsulü sallallahu aleyhi və səlləm bizi ölüm haqqında düşünməyə yönətmiş və ölümü xatırlamağı əmr edərək buyurmuşdur ki, Ətfiru min zikri hədimin ləzzət, ləzzətləri parça-parça edən ölümü çox yada salın. Peyğəmbər sallallahu aleyhi və səlləmin əmrinə riayət edərək, gəlin, biraz bu barədə düşünək, xatırlayaq. Ola bilsin, bunu xatırlamaqla Allah-u Teala bizim qəlbimizi canlandırar və qəlbimizdə olan qəfləti aradan qaldırar. Allah-u Teala buyurur ki, قُلْ اِنَّ الْمَوْتَ الَّذ۪ي تَفِرُّونَ مِنْهُ فَاِنَّهُ مُلَاقِيكُمْ De ki, o ölüm ki siz ondan kaçırsınız, o sizin karşınızdan gelecektir. ثُمَّ تُرَدُّونَ اِلَى عَالِمِ الْغَيْبِ وَالشَّهَادَةِ Sonra qeybi və aşkarı bilənə qaytarılacaq. فَيُنَبِّيُكُمْ بِمَا كُنْتُمْ تَعْمَلُونَ Və sizin etdiyiniz əməlləri sizə xəbər verəcəkdir. Və digər ayədə Allah-u Teala buyurur ki, كُلُّ نَفْسٍ ذَائِقَةُ الْمَوْتِ Hər bir kəs ölümü dadacaqdır. Yəni, qiyamət günü sizin əcirləriniz, mükafatlarınız tam şəkildə veriləcəkdir. فَمَنْ زُحْزِحَ عَنِ النَّارِ وَاُدْخِلَ الْجَنَّةَ فَقَدْ فَاز Və kim cəhənnəmdən uzaqlaşdırılaraq cənnətə daxil edilərsə, artıq nicat tapmışdır. وَمَا الْحَيَاتُ الدُّنْيَا إِلَّا مَتَعُ الْغُرُورِ Dünya həyatı aldadıcı, həzdən, zövqdən başqa bir şey deyildir. Və burada keçən fəmən zuhziha aninnar və kim cəhənnəmdən uzaqlaşdırılarsa, ərəb dilində zuhziha sözü, yəni ağır bir şeyi qaldırmağa deyilir. Yəni ağır bir şeyi yerindən tərpətməyə deyilir. Yəni bu da onu bildirir ki, insanın cəhənnəmdən uzaqlaşdırılması, yəni heç də asan deyildir. Yəni bu ölüm mütləq gələcəkdir. Və ərəb dilində bir söz var ki, Kullu ətin qarib, hər gələn yaxındır. Və onun günü, yəni ölüm günü həqiqətən çox dəhşətlidir. Allah Teala buyurur ki, Kəllə izə bələqətit təraqiyə və qilə mən raq. İnsanın canı boğazına yetişdiyi zaman, ruh körpücük sümüklərinə çatdığı zaman, və qilə mən raq. Və deyiləcəkdir ki, kim bunu qoruya bilər? Yəni, kim bunu bu haldan qurtara bilər? Əgər evladdırsa, valideyn deyəcəkdir, kim bunu bu düşdüyü haldan, o ağır andan kim qoruya bilər? Və yaxud da evladlar öz valideynləri üçün deyər ki, kim bunu qoruya bilər? وَقِيلَ مَنْ رَاقُ وَظَنَّ أَنَّهُ الْفِرَاقُ Və o isə artıq ölüm dəminin gəlib çatdığını yəqin olaraq bilir. Və bilir ki, artıq bu dünyadan ayrılır. وَظَنَّ أَنَّهُ الْفِرَاقُ وَالْتَفَّتِ السَّاقُ بِالسَّاقُ Və o vaxt artıq ayaqlar bir-birinə dolaşacaq və onun dönüş yerinin Rəbbinə olduğunu biləcəkdir. Və bir çox insanlar, yəni ölüm haqqında danışıldığı zaman xoşlanır və qəzəblənir və deyir ki, nə üçün yəni bununla bizim yaşayışımızı körlüyorsan və bizim yeməyimizin, içməyimizin, məişətimizin dadını qaçırırsan. Yəni, bu ondan ötürü deyildir. Yəni, ölümün xatırlanması, həyatın qulandırılması üçün yox, əksinə qəlblərin islahı üçündür.
Qəlblərin nurlanması üçündür. Qəlblərin qəflət yuxusundan ayılması üçündür. Həsən-ül Basr rahimehullah'a deyilir ki, yəni biz yəni elə bir insanlarla yoldaşlıq edirik ki, onlar bizi qorxudurlar, az qala qəlbimiz yerindən qopsun. Və Həsən-ül Basr rahimehullah deyir ki, sizin elə insanlarla yoldaşlıq edərək sonra əmin olmağınız, yəni siz dünyada qorxudurlar, qorxduğunuz üçün qiyamət günü əmin olacaqsınız. Əmin olmağınız, qorxusuz olmağınız daha xeyirlidir, nəinki sizi dünyada arxayın salıb qiyamət günü qorxu içərisində olmağınızdan. Çünki ilahi hədisdə Allah Teala buyurur ki: "Və izzəti və cəlali la əcma'u li 'abdi əmnəyn və la xəufeyn." İzzətimə və cəlalıma and olsun ki, mən bir qulum üçün iki əminliyi və iki qorxunu cəm etmərəm. Əgər qulum dünyada ikən məndən qorxarsa, qullarımı cəm etdiyim gün onu qorxusuz edərəm. Yox, əgər dünyada əmin olarsa, arxayın olarsa, qorxmazsa, qiyamət günü qullarımı cəm etdiyim gün onu qorxu içərisində edərəm. Yəni, ölüm mələyi gəldiyi zaman onun qarşısını heç kəs ala bilmir. Sənin nə mal dövlətin, nə sərvətinin çoxluğu, nə də sənin ətrafının çoxluğu bunun qarşısını ala bilmir. Məgər sən bilmirsənmi ki, ölüm anı necə də dəhşətlidir və ölüm anı peşmançılıq anıdır və xoş halına o insanın ki, o an üçün hazırlaşır. Həqiqətən biz, yəni bu həyatın qəflətində davam edir və qəfildən eşidirik ki, plan kəs öldü, plan qonşu dünyasını dəyişdi, plan qohum dünyasını dəyişdi və filan dost dünyasını dəyişdi. Və Peyğəmbərimiz sallallahu aleyhi və səlləm buyurur ki, min iqtirabi səati ən yadhara mautul fəcə, qiyamətin yaxınlaşmasının əlamətlərindəndir ki, qəfil ölümlərin artması, qəfil ölümlərin ortaya çıxması. Yəni, bizim halımız necə də təəccüblüdür. Bizim ruhumuz Allahın əlində olduğu halda necə ona qarşı cürətlənə bilirik? Necə onun nəzarətindən qafil qalırıq, halbuki ölüm onun əmri ilədir? Həqiqətən qəbristanlıqda gördüyümüz mənzərələr olduqca dəhşətlidir. Bugün cənazəni daşıyan sabah daşınılacaqdır. İza hamaltə cənazətən fa'lam annaka gadan mahmulu. Əgər bugün sən cənazəni daşıyırsansa, bil ki sabah sən daşınılacaqsan. Və ona görə insan bunu xatırlaması və bilməlidir ki, qəbirsanlıqdan evinə qayıdırsa, sabah onu qəbirsanlığa dəfn edərək başqaları evlərinə qayıdacaq və onu tərk edəcəklər və öz əməlinin gürovu olaraq, əgər etdiyi əməllər yaxşı olubsa və qarşılığı da xeyir olacaqdır. Yəni, insan iki gecəni gözünün qarşısında tutmalıdır, unutmamalıdır. Onlardan birincisi, ailəsi ilə birgə, evladlarının yanında danışıb güldüyü anlardır və ikinci gecə isə qəfildən xəstəliyin ona hücum edərək zəif düşdüyü bir andır. Artıq güclü, qüvvətli olduqdan sonra qüvvətinin, gücünün aradan qalxdığı bir andır və o an artıq insan keçirdiyi ömrü haqqında düşünür və zay etdiyi cavanlığı haqqında düşünməyə başlayır və topladığı malları fikirləşir, tikdiyi evləri və ayrıldığı dünya üçün ağrı çəkir. Artıq xəstəlik böyüyüb və dərman tapılmır, dərmanın çarəsi yoxdur və həkim də şaşqınlıq içərisindədir. Və Allah Teala buyurur ki: "Və cəət səkratul məvti bil haqq."
artık ölümün o anı, ölümün bihuşluğu hakla geldi. Zalika ma kunta minhu tahid. Bu senin kaçmak istediğin, her bir bahane ile kaçmak istediğin bir şeydir. Yani insan ondan, ölümden kaçmak istiyor. Ve ölüm ise insanın önünden gelecek, insan ondan nece kaçabilir? Yahya ibn Muaz rahimahullah deyir ki, iki müsibet vardır. Ölüm anında insanın malına üz veren iki müsibet vardır ki, birinciler ve ahırıncılar bu hakta eşitmemiştir. Ve onlardan birincisi, ölüm anında onun bütün malı ondan alınır ve sonra her birine göre hesaba çekilir. Yani dünyadayken, hayattayken onun malına bir şey üz verdiği zaman, yandığı zaman, ittiği zaman insan onu geri kaytarabilir, kazanabilir. Ama ölüm anında ise özüyle hiç ne yapabilmir. Mallarının hamısı alınır ve sonra her bir kapine göre de hesaba çekilecektir. Ve ölümün ağır anı o vakti, yani insana üz verir. Ve insan öz ailesi içerisinde onlara bakır. Onları eşidir ama danışabilmir. Ve gözünü çevirir. Evlatlarına, ailesine bakır. Sevdiklerine bakır. Komşularına bakır. Ama onlar ise onu hılas edebilmirler. Ve Allah Teala buyurur ki فَلَوْلَا اِذَا بَلَغَتِ الْحُلْقُونَ. Artık can boğaza yetiştiği zaman وَاَنْتُمْ ح۪ينَ اِذِنْ تَنْظُرُونَ. Ve siz o vakti artık bakarak kalırsınız, durursunuz. وَنَحْنُ اَقْرَبُ اِلَيْهِ مِنْكُمْ وَلَاكِنْ لَا تُبْصِرُونَ. Biz ona sizden daha yakınız, siz ise bunu görmüyorsunuz. Ve böylelikle insan o ölümün ağır anlarını darır. Sekaratül mevk deyilir. Peygamberimiz sallallahu aleyhi ve sellem o anda ve kaptan su götürerek yüzüne vurar ve diyer ki La ilahe illallah innelil mevtile sekarat. La ilahe illallah. Hakikaten ölümün ağır anları vardır. Yani insan artık o ağır anları dadır ve ecel gelip çattığı zaman ruhu göğe kalkır. Ve onun bedeni kurumuş bir cüsseye çevrilir. Ve etrafta insanlar toplaşır. Hakikaten o an oldukça dehşetli bir andır. Yani insanın yani ailesine, sevdiklerine, evlatlarına son bakışlarını bakır. Yani öyle bir andır ki insan gelir bir daha geri kaydış yoktur. Yani insanın bunu düşünmesi gafletten uyanmasına sebeptir. Ve onun artık ruhu çıktıktan sonra etrafına toplaşırlar. Kardeşleri, yakınları ve onu uyuyarak kefenleyir. Ve bundan sonra onu ziyaret edenler kesilir. Ve ona hesed aparanlar artık rahatlığa çıkır. Ve ailesi onun malına dönür. Malını bölüştürmeye başlayır. Ve insan ise öz əməlinin gürovu olarak kalır. Ve bundan sonra insanlar ölüm anında ve kabrin şiddeti bakımından ve kıyametin zulmeti bakımından iki desteye bölünmüştür. Birinci deste hakkında Allah Teala buyurur ki innellezine kalu rabbunallah thumma istakamu tetenazzalu aleyhimul melaikatu alla tahafu ve la tahzanu. O kesler ki Rabbimiz Allah'tır dedikten sonra bu yolda doğru gider. Ölüm anında melekler nazil olarak der ki اَلَّا تَخَافُوا. Korkmayın. Yani karşıda olanlara göre kabir ve kabirde olacak hadiselere göre korkmayın. وَلَا تَحْزَنُوا. Ve dünyada koyup gittiğinize göre kederlenmeyin. نَحْنُ اَوْلِيَاكُمْ فِي الْحَيَاتِ الدُّنْيَا وَفِي الْآخِرَةِ. Biz sizin dünya hayatında ve hemçinin ahiret hayatında sizin dostlarınızız. نَحْنُ اَوْلِيَاكُ فِي الْحَيَاتِ الدُّنْيَا وَفِي الْآخِرَةِ وَلَكُمْ ف۪يهَا مَا تَشْتَهِي أَنْفُسُكُمْ. Ve sizin için orada nefsinize hoş gelen ve istediğiniz her bir şey olacaktır. نُزُولًا مِنْ غَفُورُ الرَّحِيمِ. Bağışlayan ve rahimli olan Allah Teala tarafından bir ziyafet olarak.
Amma ikinci dəstə isə onlar kafirlər və facirlərdir. Allah Teala buyurur ki: "Vale utara idiz zalimuna fi gamaratil maut vel malaikatu basitu aydihim akhricu enfusakum." Kaş ki sən, yəni zalimlərin o ölüm anında, ölümün, yəni onların canları çıxdığı zaman görərdin. Mələklər əllərini uzadaraq deyəcəklər ki: "Çıxarın canınızı." "Əl-yevmə tücəvnə əzəbəl-hun." Və bu gün sizə alçaldıcı əzab veriləcəkdir. "Bimə kuntum təqulun aləllahi qayrəl haqq." Və Allaha qarşı nahaq danışdığınıza görə "Və kuntum ən əyətihi təstəkbirun." Və Allahın ayətlərinə qarşı təkəbbürlük göstərdiyinizə görə. Təzəvvəd minəd dünya fə innəkə lə tədri. Sən bacardığın qədər dünyadan azuqə topla. Çünki sən bilmirsən, gecə gəldiyi zaman sübhə qədər yaşayacaqsan yoxsa yox. فَكَمْ مِنْ صَحِيحٍ مَاتَ مِنْ غَيْرِ عِلَّةٍ وَكَمْ مِنْ سَقِيمٍ عَاشَ حِينَ مِنَ الدَّهْرِ. Neçə-neçə sağlam insan heç bir səbəb olmadan, xəstəlik olmadan ölmüşdür. Amma neçə-neçə xəstə insan isə uzun yaşamışdır. وَكَمْ مِنْ صِغَارٍ يُرْتَجَى طُولَ عُمْرُهُمُ وَقَدْ أُدْخِلَتْ أَجْسَادُهُمْ ظُلْمَةَ الْقَبْرِ. Neçə-neçə balaca körpələr, onların uzun yaşayacağı ümid olunur, artıq onların cəsədləri, bədənləri qəbrin zülmətinə daxil edilmişdir. وَكَمْ مِنْ عَرُوسٍ زَيَّنُوهَ لِزَوْجِهَا. Neçə-neçə gəlini öz əri üçün bəzənmişlər, وَقَدْ نُسِجَتْ أَكْفَانُهَا وَهِيَ لَا تَدْرِي. Artıq özü bilmədiyi halda onun kəfəni toxunmuşdur. Möhtərəm müsəlmanlar, Peyğəmbər sallallahu aleyhi və səlləmin bu tövsiyəsi: "Əksiru min zikri hədimin ləzzət." Ləzzətləri parça-parça edən ölümü çox yada salın, olduqca bəlağətli bir tövsiyədir. Və buna görə deyilmişdir: kimdir ölümü xatırlayarsa, kim ölümü xatırlayarsa ona ikram olaraq üç şey verilir. Birinci, tövbəni tezləşdirir. İkinci, ibadətdə fəallıq, ibadəti etdiyi zaman yaxşı yerinə yetirir. Və üçüncü isə Allahın bölgüsünə qani olur. Amma kim unudarsa cəza olaraq ona üç şey verilir: tövbəni gecikdirir. Çünki uzun arzular içərisindədir, hələ qabaqda ömür var və ona görə qabaqda tövbə edərəm, belə düşünür. Və həmçinin etdiyi ibadətləri uzun arzular içərisində olduğuna görə yaxşı yerinə yetirmir və həmçinin Allahın bölgüsünə, Allahın ona olan payına razı qalmır. Və ona görə Əli radiyallahu anh deyərdi ki: "Əxfəfu mə əxafu aleykum." Sizin üçün ən çox qorxduğum uzun arzu və nəfsi istəyə tabi olmaqdır. Çünki uzun arzular içərisində olmaq insana ahirəti unutdurur və nəfsi istəyə tabi olmaq isə insanı haqqa tabi olmaqdan yayındırır. Və eyni zamanda bilməliyik ki, ölümü xatırlamaqla yanaşı, yəni insan sonluqdan qorxmalıdır. Əgər insan yəni qorxaraq və ağlayaraq yenə səhlənkarlığı üzərində davam edirsə, nəzərdə tutulan bu deyildir. Çünki qorxu deyildiyi zaman bizdən tələb olunan qorxu, o qorxu bizi ibadətə yönətməli və günahlardan çəkindirməlidir. Və İbn Məsud radiyallahu anh hədisində də Peyğəmbər sallallahu aleyhi və səlləm buyurur ki: "İnnə əxədəkum ləyəməlu bi əməli əhli cənnə." Və sizdən biri cənnət əhlinin əməlini edər, hətta onunla cənnət arasında bir dirsək məsafə qalar qalmaz, fəyəsbiqu aleyhi kitab, kitabı onu qabaqlayar, cəhənnəm əhlinin əməlini edərək cəhənnəmə düşər. Və yaxud sizdən biri cəhənnəm əhlinin əməlini edər və onunla cəhənnəm arasında bir dirsək məsafə qalar qalmaz, kitabı onu qabaqlayar və cənnət əhlinin əməlini edərək cənnətə düşər. Yəni, bu da onu bildirir ki, insan nə qədər imanı olsa belə, İmanın, əməlin, hidayətin hansı zirvəsində olmasına baxmayaraq heç vaxt arxayın olmamalı və daima sonluqdan, pis sonluqdan qorxmalıdır. Və Allah Teala hər birimizə gözəl sonluq nəsib etsin. Əqulu qavli hədə fəstəğfirullah əliyyə və ləqum. Elhamdülillah. Və salatu və səlamu alə Rasulillah. Əşhədu ən la ilahə illallah vəhdəhu lə şərikə lə və əşhədu ənnə Muhammədən abduhu və rasuluh. Möhtərəm müsəlmanlar, həqiqətən ölüm insana möcüzə olaraq, xatırlatma olaraq insana kifayətdir.
Əgər iş ölümlə bitsəydi, onda bu məsələ yüngül olardı ki, Əli radiyallahu anh deyir ki, وَلَوْ أَنَّ اِذَا مِتْنَا تُرِكْنَا لَكَانَ الْمَوْتُ رَاحَةَ كُلُّ حَيِّنْ Əgər biz öldüyümüz zaman tərk olunsaydı, onda ölüm hər bir insanın, hər bir canlının rahatlığı olardı və ya hər bir canlının əsas məqsədi, qayəsi olardı. وَلَكِنَّ اِذَا مِتْنَا بُعِثْنَا Lakin biz öldükdən sonra diriləcək وَنُسْأَلُ بَعْدَ ذَٰلِكَ عَنْ كُلِّ شَيْءٍ Və bundan sonra hər şeyə görə sorulacaq. Yəni, ölüm nə qədər ağır olsa da, ondan sonra gələn daha ağır, daha şiddətlidir. Osman radiyallahu anh qəbrin üzərində dayandığı zaman ağlayar və o qədər ağlayardı ki, saqqalı islanardı. Və ona deyiləndə ki, cənnət, cəhənnəm xatırlandığı zaman ağlamırsan, amma qəbir xatırlandığı zaman ağlayırsan və o deyir ki, Peyğəmbər sallallahu aleyhi və səlləm belə buyurmuşdur. İnnəl qabrə əvvəl mənəzil əxirə. Qəbir ahirətin ilk mərhələsidir. Və mən necə minhu həmə bə'duhu əysər minhu. Kim ondan xilas olarsa, ondan sonra gələn daha asan olacaqdır. Əgər insan ondan nicət tapmazsa, sonra gələn daha şiddətli olacaqdır. Və həmçinin Peyğəmbər sallallahu aleyhi və səlləm buyurmuşdur ki, Mə rəaytu mənzaran qaddu illə vəl-qabr əfza' minhu. Mən elə bir mənzərə görmədim ki, qəbir ondan daha dəhşətli olmasın. Elə bir mənzərə görmədim, qəbir ondan daha dəhşətli olmasın. Qəbir mömin üçün genişləndiriləcək və onun üçün nurla dolacaq və dirilənə qədər nimət içərisində olacaqdır. Amma kafir isə kafirə dəmir toppuzla vurulacaqdır və qəbri onu sıxacaqdır, hətta qabırqaları bir-birinə keçəcəkdir. Abu Hurayra radiyallahu anhudan gələn rəvayətdə Peyğəmbər sallallahu aleyhi və səlləm bir qəbrin yanından keçir və deyir ki, mən sahibu hədəl qabr, bu qəbrin sahibi kimdir? Və deyirlər ki, filan kəsdir. Deyir ki, rəqətəni əhəbbu ilə hədə min bəqiyyəti dünyakum. İki rəkat namaz ona sizin yerdə qalan dünyanızdan daha sevimlidir. Digər rəvayətdə isə sizin yüngül, aşağı gördüyünüz iki rəkat namaz dünya və içərisindəkilərdən daha xeyirlidir. Yəni, səhlənkarlıq edən insanın, ölmüş insanın əsas qayəsi ona möhlətin verilməsidir. İstəyir ki, ona möhlət verilsin, iki rəkat namaz qılsın və Allahı zikr edənlərdən olsun, təsbih etsin və savablarını artırsın və həmçinin faydasız keçirən ömrünü təlafi etsin, yenidən qaytarmağa çalışsın yaxşı əməllərini. Ya gafilən anil əməli və qarrahu tulul əməl. Ey əməldən qafil olan insan, o kəs ki, arzular onu aldatmışdır, ölüm qəfildən gəlir, vəl-qabru sunduqul əməl və qəbir də əməlin sandığıdır. Həqiqətən qəbir bir sandıqdır və sən ora nə qoysan, qiyamət günü götürəcəksən və qəbirdə də səninlə bərabər olacaqdır. Və sən qəbir sandığı ziyarət etdiyin zaman qəbrin üzərində dayan və xüsusən də açıq bir qəbrin üzərində dayan və o ləhdə, dar bir yerə bax və düşün ki, sən onun daxilindəsən və artıq üstü örtülüb və sənin üzərinə torpaq atılıb və sənin ailən və evladların səni tərk edib və qəbir öz zülməti ilə səni əhatə edir, öz vəhşəti ilə, zülməti ilə, sıxıntısı ilə və sən yalnız orada əməlini görürsən və sən orada o anda nə arzulayacaqsan? Həmin anda sənin arzun nə olacaqdır? Məgər sən dünyaya qayıdıb salih əməl etməyi arzulamayacaqsan mı? Əgər belədirsə, budur, artıq sən dünyadasan, afiyət içərisində sağlamsan və salih əməllər etməyə çalış, peşmançılıq barmaqlarını çeynəməzdən əvvəl və ölülərin siyahısında olmazdan əvvəl. Əgər sən hər hansı bir günah etməyi düşündüyün zaman, ölülərin arzularını xatırla. Ölülər hal-hazırda nə arzuluyor? Onlar arzuluyorlar ki, əgər onlar yaşasaydılar, Allaha itaat edərdilər. Və sən necə Allaha asi olursan və həmçinin itaətə qarşı süslük, tənbəllik, yorğunluq yarandığı zaman
ve onların ölülerin yine arzusunu xatırla. İbadətdə çalış, itaətdə yönel ve həmçinin dərhal tövbə edənlərdən ol. Ölüm sənə qəfildən gəlməzdən əvvəl. Ve o vaxt ki, insan deyəcəkdir ki, Yə leytəni qaddəmtü li həyati, kaş ki, mən həyatım üçün əməl edəydim. Ve bil ki, milyonlarla ölülər hal-hazırda sənin yaşadığın anları, o dəqiqələri yaşamaq istəyir. Nə üçün yaşamaq istəyir? O savabları artırmaq üçün, ibadət etmək üçün, zikr etmək üçün, tövbə etmək üçün. Və buna görə də sən ömrünün bu bahalı, dəyərli anlarını boş yerə keçirmə. Və sonra qiyamət günü peşman olanlardan olmamağın üçün. Və o gün insan deyəcəkdir ki, Ən təqulə nəfsun yə həsrətə alə mə fərraqtu fi cəmbillə. Və o gün insan deyəcəkdir ki, Vay mühəmmənin halıma, Allahın haqqına qarşı etdiyim səhlənkarlığa görə. Və in kuntu ləminə səxirin və mən istehza edənlərdən idim. Əv təqulə ləv ənnəllâhə hədəni ləkuntu minəl müttəqin. Və yaxud insan deyəcəkdir ki, əgər Allah-u Teala məni hidayət etsəydi, mən müttəqilərdən olardım. Əv təqulə xinə tərəl əzəvə ləv ənnəli kərrətən fəəkunə minəl mühsinin. Və yaxud Əzabı gördüyü zaman deyəcəkdir ki, kaş ki, bir dəfə qayıtmaq olardı, mən də muhsinlərdən olardım. Allah Teala hər birimizi xeyrə müvəffəq etsin, öz dində sabit eyləsin. Subhanə Rabbika Rabbil İzzəti əmmə yasifun və səlamun aləl-mürsəlin və elhamdülillahi Rabbil aləmin.